Ermən politoloq Stepan Daniilyan Verik nəşrində qeyd edir ki, Xarici İşlər Nazirinin müavini parlamentdə bəyan edib ki, onlar Ermənistan ərazisindən keçən yolların təhlükəsizliyini özəl şirkətə verməsi imkanını nəzərdə keçirirlər. Bu nə deməkdir? Belə bir sənədi imzalamaqla Ermənistan Respublikası öz ərazisində təhlükəsizliyi təmin edə bilmədiyini rəsmən etiraf edir və bu məsuliyyəti Respublikanın təhlükəsizlik orqanlarından daha çox etibara malik olan başqa özəl təşkilata verir. Əslində, bu Ermənistanın suverenliyinin zədələnməsidir. Əgər Ermənistan Respublikası öz ərazisində öz təhlükəsizliyini təmin etmək iqtidarında olmadığını etiraf edərsə və suveren hüququnu başqalarına verərsə, bu o deməkdir ki, növbəti addım digər ölkələrin Ermənistanın bu ərazi üzərində nəzarət üçün iddia qaldırması üçün əsas olacaq. Həmçinin, məsələn, Azərbaycan və ya hər hansı üçüncü ölkə belə bir məsələ qaldıra bilər ki, əgər Ermənistan öz ərazisinin bir hissəsində təhlükəsizliyi təmin edə bilmirsə və bu faktı rəsmən tanıyırsa, o zaman digər hissələrdə də təminat necə olacaq? Bu funksiyanı yerinə yetirmək üçün beynəlxalq, ictimai və ya özəl qüvvələr digər ərazilərdə də təhlükəsizliyi təmin etməlidirlər. Prinsip belədir, ya hər yerdə edə bilərsiniz, ya da heç yerdə edə bilməzsiniz. Və belə bir addımı öz suverenliyindən danışan hakimiyyət atır. Amma bu yalnız başlanğızdır. Belə çıxır ki, Ermənistanda təhlükəsizliyi təmin etməli olan xarici oyuncular arasında böyük mübarizə gözlənilir. Bu da geosiyasi mərkəzlər arasında düşmənçiliyin başlanmasına gətirib çıxara bilər.